Salam dostlar, sizləri 50-ci dol səhifəsində xoş gördük. Bugün biz sizin için slime düzəltəcəyik. Necə? Onda videoya diqqətlə baxın. Bunun için bizə lazım olacaq bir ədəd qab, kley, bir stəkan su və borakslı su. Ve biz de slime'ımızın daha renkli olması için təbii boya qatacağıq. Onda isə başlayaq. Deməli, ilk önce biz boyamızı əlavə edirik. Boya dedim, çaşıb kleyimizi əlavə edirik. Çaşıb kleye boya deyirəm. Kleyimizi əlavə etdikdən sonra kley nə qədər miqdarda tökmüşüksə, o miqdarda bunun üzərinə su əlavə edirik. Və sonra onu qarışdırırıq. Sonra üzərinə borakslı suyumuzu əlavə edirik. Bunu az-az əlavə etmək lazımdır. Əziz dostlar, özünüz də görürsünüz. Ne hava geldi. Və təbii boyamızı əlavə edirik. Yaxşıca bunu kıvamına gelsin. Yaxşıca bunu yoğururuq ki biz kıvamına gelsin. Çok keyif verici değil. Çok eğlenceli. Aziz dostlar, çok eğlenceli bir değil, size öneririm ki siz bunu da evde de düzenlersiniz. Biraz düzdür, bizim slime'ımız biraz başka cür oldu. Ben böyle bir slime izlememiştim. Çok eğlenceli bir oldu ama çok değişik bir cür oldu. Aziz dostlar, bir müddet yoğurduktan sonra gördüğünüz gibi bu hava gelir. Çok eğlencelidir. Sizi bunu evde etmenizi de tövsiye ederim.
Və əgər videomuzu bəyəndiyseniz aşağıdan bəyən tuşuna tıklamayı yaddan çıxarmayın. Əgər hələ də səhifəmizə abunə deyilsənizsə, tam buradan abunə ola bilərsiniz. Və videolarımızı dostlarınızla paylaşmağı da yaddan çıxarmayın. Sağ olun. Gəlin videolarımızda görüşərik.